Biz Şirvan şəhəri 16 nömrəli tam orta məktəbinin 9-cu sinif şagirdi. Mən Cabbarlı Fəxri və komanda yoldaşım Həsəni Sadiq. Biz SAF 2025 festivalına qatılmışıq və burada mexatronik kateqorisi yarışacağıq. 4 təkərli rover hazırlamışıq və bu roverin hazırlanmasında 3D printer, CNC-dən istifadə etmişik. İndi isə elektron qurğularına keçdikdə isə servo motorlar, DC motorlar, lipo, shield və s. Enerji üçün lipo bateriyadan istifadə etmişik. İdarəçi olaraq da Fly Sky idarəçisindən istifadə etmişik. İndi isə roverin tapşırıqlarını yerinə yetirməyinə keçək.